Orqivi Millətəcəzi Şurasının koordinatoru John Kirby bu gün 24-də keçirdiyi brifinqdə bildirib ki, Bakhmut uğru Rus silahlı qüvvələrinin ərçəkən maşınla çevrilib oxev rəsmisi bildirib ki, Bakhmut üzərinə hücum əslində Rusiyaya çox baha başa gəldi və müəyyən şəkildə onlar üçün ət çəkən oldu. Kirby Vaşinqtonun Bakhmutda rus itkiləri ilə bağlı mayın əvvəlində elan etdiyi təxminlərin doğrulandığını, lakin o vaqtdan bəri rusların daha çox itki verdiyini deyib və Rusiya ordusunun hər gün gücünü daha çox itirdiyinə diqqət çəkib.